Azərbaycan regionda sülhün bərqərar olunması istiqamətində təşəbbüslə çıxış edir və sülh gündəliyinə sadiqdir. Bu fikri Milli Məclisin sədri Sahibəqafanova Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyasının 78-ci sessiyasının prezidenti Denis Francislə görüşdə səsləndirib. Qonağa Azərbaycanın öz ərazilərini Ermənistanın işğalından azad etdikdən sonra həyata keçirdiyi genişmiqyaslı yenidən qurma və bərpa işləri, Ermənistan tərəfindən bastırılmış minaların törətdiyi təhlükə haqqında məlumat verib. Bu istiqamətlər üzrə beynəlxalq əməkdaşlığın və dəstəyin əhəmiyyətinə toxunub. Görüşdə həmçinin ölkəmizin parlament diplomatiyasının gücləndirilməsi istiqamətində atdığı addımlar, COP29-a hazırlıqlar barədə danışılıb. Denis Francis Azərbaycanın BMT və onun ixtisaslaşmış qurumlarındakı fəaliyyətini göstərdiyi səyləri yüksək qiymətləndirdiyini deyib. Ölkəmizin daima BMT-nin əsas dəyər və prinsiplərinə sadiqlik nümayiş etdirdiyini bildirən qonaq Azərbaycanın çoxtərəfliliyin təşviqi üzrə rolunu xüsusi qeyd edib. Denis Francis Azərbaycan xalqı və hökuməti ilə əməkdaşlığı davam etdirməyə hazır olduqlarını vurğulayaraq, BMT-nin məqsədlərinin dəstəklənməsində parlamentlərin rolundan da danışıb. Denis Francis onu da diqqətə çatdırıb ki, bölgədə dayanıqlı sülhün bəqrərar olunması davamlı inkişafın və firavanlığın əsas şərtidir. Bu təşəbbüslər BMT tərəfindən dəstəklənir. Qonaq COP29-un Azərbaycan da ən yüksək səviyyədə keçiləcəyinə əminliyini bildirib.